könül. Həcə. İndi mamana nə desəm tərpənməz? Yox. Mola xeyransa. Gəl. Yaşa deyinirsən? Deyən ha. Yaşa. Hadi yoxluyuram da, ha. Yaşar, mamam transa keçib. İndi sən neynəsən o transdan çıxan deyil. Hara keçib maman? Yaşar, çakralarını açmağa çalışır hal-hazırda arvad. İmkan ver də, qoy açsın çakralarını. Ay, maman transa keçmir. Maman transformatora keçib. Onun çakralarını opşidan açmaq lazımdır. Mən də qoşduram indi mamama. Ana bala gizdilər də ana bunlar. Ona görə deyir, anası gəzən ağaçları, balası budaq-budaq gəzər. Xeyransa, baba, ayaqdan dillənmir. Ax, Xeyransa. Mənə oldu? Bəzən mən də transa keçirəm. Yox, nə maraqlı şeydir. Ayaqlarım qalxır. Kim kimi girmişdim? Bəsdir də, imkan vermədim. Mən nə qarım, zəng gəldi ona. Şönür, mamanı transdan çıxartmağın yolunu tapdım. Bir dənə zəngə bütün çakraları açınır. Könül xanım, güzgünü sizə saçınızı düzəltdirmək üçün verməmişəm. Bugün güzgü terapiyası eləyəcəm sizinlə. Yox, yox, güzgünü gördü, elə bil ən yaxın adamın görür, Əlcəmir. Güzgü terapiyası nədir ki? Güzgüyə baxıb özünüzlə danışacaqsınız. Və iç dünyanız açılacaq. Biz gizdadıq, güzgüyə baxaq, öz-özümüzlə danışaq. Yaşar, bu nə aidiyyatı var ki, gizliyə? Mənə çox məntiqli gəldi, həm də maraqlıdır. Mən başlamaq istəyirəm. Buyurun, buyurun, buyurun. Belə-belə. Salam, könül. Salam. Bugün həmişə olduğu kimi çox super görsənirsən. Saçlarının rəngi mənim çox xoşuma gəldi. Oy da doğrudan, bugün təzə kraska qoymuşam saçıma. Könül, zəhmət olmasa, biraz gülümsəyə bilərsən. Mənim sənin gülüşündən çox xoşum gəlir. Ay, necə gözəl gülürsən. Mənim çox xoşuma gəldi, bax. Çox xoşuma. Yaşar, sən də elə də nə olar? Mən hələ dəli olmamışam. Mən güzgüyə baxam, özüm-özümlə danışam. Yaşar, bu yeni terapiya növüdür. Özünüzü çox yaxşı hissedəcəksiniz. Mən özümü çox yaxşı hissedədim, Yaşar. Mən də sən başa düşdüm, yavaş-yavaş. Nəyə yaşqa? O mənim kətdə xalam oğlu var, Rasim. Təkər işinə baxan? Hə, açsın. Bax, o deməli nə qayırır? Gecələr gedir yollara mıxları tökür. Səhər bütün təkəri partlayanlar gəlir, ondan təkər alır. Bu psixoloq da dəsən birinci bizi dəli eləmək istəyir. Sonra bizim öz pastlayanını klient eləsin, bunun yanına gələk, gedək. Hə, qadın alım, eşitmirsən, o məsəl var, keçən suya getməz. Hədə sən özün keçəlsən, sən bunu bilərsən. İndi Yaşar da bağzal uşaqdır, Yaşar belə şeylərə getməz. Sən bizi alladan mərsən, bala, biz saz adamıyıq, söz adamıyıq. Bəs də Yaşar bəy. Xvatit da uşa da. Ha, keçər suya getməz, dəli həkimi. Xvatit da uşa da. 5 manat çörək pulumuzu burnumuzdan gətirdin sən. Bəs də uşa da, kansa kansov da. Sən bacardın, sən onu dəli eləməyi bacardın. O bacarmadı. Başla məllim, buyur. Ver bunu. Çevirmə. Nə olub? Kefim yoxdur. Mamam zəng eləmişdi. Demədim, ölmək istəyirəm. Dedim, kefim yoxdur. Getdim,
Maşının quru təmizləməsinə o qədər pul xərclədim. O sən qoyduğun ləşə getmir ki, getmir. Mən sənə dedim ki, maşında dodaq boyası çəkmək məsləhəti şeydir ondan. Pomada yedim. Yaşar, bap balaca ləkədə, bap balaca nə şişirdirsən, böyüdürsən, nə onu ye? Sən bazar günü, yadındadır, bütün divana keçib eləmişdin. Heç mənim səsim çıxdı. Dedim bir şey sənə, heç ağzımı açdım, sənə bir söz dedim mən? Hadi sən demədin, çünki sən heç bunu təmizləmirsən də, bunu ləkə olduğu kimi qalıb dənə yerində, gözəl ləkə də... Təmizdir. Nədir? Burada da öldü o. Nədir? Səsin çıxmadı. Bu nədər təmizlədim mən? Zəng elədim kontaktıma. Zəmanətimiz olduğuna görə gəldilər, divanımızı tərtəmiz etdilər, təmizlədilər, getdilər. Özləri? Bəli, özləri. Deyirəm, bu kontaktıma denən maşın biznesinə başlasın. Mən onlardan bir maşın alım. Bir dəfəlik də zəmanət alım. Tabii, hər dəfə mən belə əsəbləşməyim. Belə şey olmaz. Sən onlarla o reklam zadışını danışanda bu ideyanı denən onlara. Yoxsa, ona da denən pərdə işinə girişməsinlər. Pərdəni mən özüm satacağım. Mən cəmaata ilkin ödənirsiniz, arayışsınız da pərdə verməyə halım yoxdur. Ha, xeyran saxala, evini sağ olduğu kimi təhvil verdim. Ha, indi biz gedək. Bir deyən görüm, ay vallaha, hara gedirsiniz? Mənim otağımda şkafımın ayağı qırılıb. O niyə elədi? Hə, o biz gələndən elədi. Elədi, ölkəndir, biz gələndən elədi o. Hə, vallaha, mən də fikir verməmişəm. Amma bir şey də öyle, onu 5-10 mat verib düzəltdirirsən, narahat olma. Bəs hamamda isti su gəlmir, o niyə elədi? İsti su gəlmir? Hə, o buranın suyu coddu. Ola bilsin, ona o şey bağlayıb, turbalar ərt bağlayıb, ona görə ondan ola bilər. Hə, onu narahat olmadı, amma 5-10 mat verirsən, lüboy santexnikaya, onu gəlib 2 dəqiqə düzəldib, çıxış edir, narahat oldu. Elə? Hə, hə, hə. Mənə bax, bəs çöl qapı gözümə dəymədi, o hara yoxa çıxı? Könül dedi, dedim mamam soruşacaq, mən dedim soruşmaz. Dedim, Xeyransa xanım ürək açıq adamdır, onun qapısı həmişə hamının üzünə istəyər ki, açıq olsun. Amma soruşdu, soruşdu, neyib yoxdur. Usta çağırmışam, gəlir, dənə təzə qapı gətirir. Gətirsin, qoysun, həll eləsin. O da 5-10 mana. Hə, ona biraz verim. Yox, qapının da pulunda, biraz ona çox hörmət elə, əziyyəti böyükdür ona. Ona hörmət eləyərsən, ta biz duraq. Bizdə işin yoxdur, hə, usta da gəlir, tünlük olmasın, hə, evdə işdə. Bir salamat qal, müxəyyət ol qal. Yaxşı yox. Yatıram. Yox, yatamıram, yatamıram. İşlənən ma, könül işlənən iş deyim, he? Yaşar, iş qaldı ki, ikimizin də maşını yudun, xoşuma gəlmədə bir də yudun. Divanı qaldırdın, altını sildim, şkafın yerini dəyişdik, hamamda vananın yerini dəyişdin, söktün, oradan gətirdin, bu pisi divara bağladın. İş qalmadı, iş yoxdur, iş yoxdur. Başqa iş yoxdur, enerji dağıdır, enerji dağıdır. Belə, elə. Dənə işlənən işləyətə gəlir, enerji. Yaxşı, onda gələ bir dənə, bunu iç. Özümdə var da, neyin numar? Onu üçün verir. Düşəsdə, düşəsdə. Yaxşı, düşəsdə. Hə. Yaxşı iş var. İç deyəcəm. Onsu da mənə enerji dağıdır, ha, biləsən. Mən enerjinin dibindəyəm, bana. Çərəp haqa yaşar. Əşq, əslində bir də iş qalıb bəyəm. Nə iş qalıb? Amma bilmirəm, eləyərsən yoxsa yoxdur. Hə, niyə eləmirəm, sən işi de. İşi de yaradım. Şey, mamam da əslində şkafın yerini dəyişmək istəyirdi. Yəni, gedib onu kümə eləyə bilər, yəni, əgər istəyirsən sən. Sən ona görə səhərdən mənə bir kaset düşəsə enerjitsizdirsən, ha? Ebi, gedək, dəyişək. Şkafı çəkək ora bura, amma səndən sonra danışaq. Gəl, gəl. Yəni, maşından çərin götürmürsən?
Yox, mən nəyinlə maşınla? Sən maşınla gəl, mən əyaqla gedim. Gedim çatmada. O da necə? O da, o da, təsavvur ola bu səni! Bu, indi düzəlməyəcək. Eləm, heyran soxala, qəribə adamsan, ey. Gedib 2500 manat verir özünə televizor alırsan. Demə, dayı. Baxmırsan ki, bu nə tər işləyir, işləmir, nədir bu? Bizim 700 manatlıq televizor bundan yaxşı işləyir. Mən heç nə, bunu aparıb qoyacam ora, görür mən bununla nə qayıram. Bunu gətirib qoyaram bura, baxarsan. Sağ ol, ay yaşa. Sənə əziyyət verirəm, ay bala. Adı yox, nə əziyyət, bu mənim borcumdur. Sən nə danışırsan? Gönəli ki, bu televizordur. Deyinirsiniz ki? Heç nə, qızım. Yaşarı sağ olsun. Bu işləmədi, bunu aparır sizə, sizinkini gətirir bura. Niyə işləmədi, mən bilmədim. Bu boyda pul ver, bu da belə. Yəni, Yaşar, 2500 manatlıq televizor işləmədi də, hə? İşlədə bilmədi də, başı çıxmış. Ona görə dedim, bunu aparaq bizə evə, özümüzün üçün gətirək qoyaq bura. Yaşar, sən necə insafsız adamsan, arvada inandırmısan ki, yəni sənin 3 gün aldığın televizor, təbzə televizor işləmədi də, hə? Ha, gönül, yaşlı adamdır. Maman YouTube-azana girəndi. Neyinir bunu? Aparaq bizə evə, özümüz qəşək qoyaq, keməliyərik. Xeyr, Yaşar, heç ara getmirik, heç ara aparmırıq bu televizoru. Onu qoy yerinə zəhmət olmasa, apar qoy yerinə. Aparmırıq, aparmırıq. Buna mən buna tək baxmıram, ikimiz bir yerdə baxacaqdıq. Arpad, bu güzəldi televizor. Nə oldu, bala? Heç nə. Qızın deyir ki, hərə öz televizoruna baxsın, mağa lazımdır. Hə? Nə olar? Mən bir tər baxaram. Yəqin qızım qıymır da öz televizorlarına ki, anası baxsın. Yox, ayma, mən elə demək... İncimə, eybi yox, eybi yox, eybi yox. Bəs belə olur da, nə xeyransa xanım. Pul töh, bala böyüd, axırda da ver. Aparırdım, mənə televizordur. Ayma, ma! Könül! Ay könül! Yangın, tez ol, dur qaçaq, yangın, yangın! Nə? Yanır, yanır, dur qaçaq, qaçaq! Necə yanır, yanır, başa düşmədim. Hadi yangındır, dur tez ol, qaçaq! Evimiz yanır, yaşayır, biz harada qalacaq? Ay, bunu müzakirə eləməkdə, dur tez ol, qaçaq! Tez ol, dur, dur, dur! Yaşar, onda biz ev alanda şey alaq da, yəni ən az bu ev kimi qəşəngi olsun, yataq otağını mən öşəyə rəng eləyərik, qonaq otağında zalda şey. Yaşıl rəng eləyərim, mütləq yaşıl. Biraz da qalsan burada, kəfənin rəngi müəyyənləşdirəcək, nəyə rəngdə olsun. Tez ol da yangındır, çıxaq. Bax, o yaşıl, mən gedim, bir-iki dən paltar götürürüm, tez gəlirəm. Yox, gətir. Ay, Yaşqa, paltarlara yığdım. İki dənə paltar budur. Ən vacib olanları yığmışam da, Yaşar, bir dək gözlə. Tez ol, tez ol, tez ol! Yaşqa, bunu sən tut. Bu nədir? Makyaj şeylərimi götürmüşəm də Yaşarda. Bəs ev almağa gedəndə makyajsız çıxım qabaqlarına. A, bu boyda makyajla bir evi rəyləmək olar, ey promoy, bilirsən sən? A, tez ol da, çıxaq da, çıxaq da, nə oldu? Çıxaq bu dəqiqə. Dayan, mən başqa pastildə. A, neymişsən? Yata bilmərəm də başqa pastildə. Bir dəqiqə gözləyir. Yanıb eləmir eşir, otur görüm. Necə yanıb eləmir, başa düşmədim. Yanmır da, mən prosto yoxluyurdum ki. Görün, birdən yangın olsa, biz neçə dəqiqəyə hazırlaşıb çıxarıq. Səndəki maşallah, biz toya gedəndə bundan tez hazırlaşırıq. 22 dəqiqədə ora qaçsan, bura qaç. Yaşar, öküzsən, mən də sevinmişdim ki, təzə ev alırıq. Sağ ol. Biz təzə ev almamışdan qabaq oturub fikirləşməliyik ki, heç olmasa tez çıxaq. O sumkalar zad dəymə orada qalsın, yangın zad olsa tez bazar çıxaq, yazıq. Yanıb eləyərik, kül olaraq qalarıq evin içində. Yaxşısan, bunları yerinə qoyarsan, mən... Özdə bu sintetikadır, tez alışan şeydir. O bir gün yerdən. Bu sintetikadır da tez alışır, o bir yorqandan yer. Kontaktomun baş sponsorluğu və Eskardinin sponsorluğu ilə Ər və Arvad davam edəcək.
Kontaktom'un baş sponsorluğu ve Eskardi'nin sponsorluğu ile Er ve Arva devam eder. Bu il Ukraynaya Azərbaycandan xeyli sayda turist gedib. Onlar buranı çox bəyəndiklərini deyirlər. Daxta var, Rafa. Ukrayna əla yerdir. Hər kəsə gəlməyi məsləhət görürəm. Xüsusilə də kişilərə. Nə gedərdim ora könül, görürsən nə ləzzətli dincəlirlər. Belə ürəyin istəyirsə, bir yerdə gedə bilərik. Hə, nə danışırsan, meşi odunla gedərlər sənə. Onu Rafa deyirlər. Yəni, nəyə gedirəm ora boyda, rasxotdur, şey yox, yerməmiş, yox da xoşum gəlmir. Biz ailəyi, pulumuzu saxlamalıyıq, büdcə böyütməliyik. Bir yerdə gedək deyən kimi həvəsin öldü. Hadi, həvəsim zadım ölmədi, mən. İndi isə kriminal xəbərləri keçir alırıq. İstanbulda qadın ərini yatdığı yerdə baltalıyıb. Bəncə kocam beni aldatıyordu. Sık-sık Ukraynaya gidiyordu, tək başına. Ukraynanın Eurovizyon qalibi Ruslana. Mən futbola baxıram, bu Ukraynalara baxamıram. Ukrayna çempionatının 17-ci turuna baxırsınız. Meydana Şaxtyor komandası ilə Dinamo Kiyev komandası çıxır. Gedim yatım gönü, geçdi. Pis hiss elədin özü? Gecən xeyrə qalsın. Sən də. Yaşqa harada qaldın, İki küçə o tərəfə getmirsən də gəlib çıxmaq bilmirsən. Bax, yeməyə çağırsaydım, qaça-qaça bundan tez gəlib çıxardı. Nəd nədə gedib mənim anamın analizlərin cavabını gətirməyə, gəlib çıxmaq bilmir. Aşka gəldin, gətirdin mi cavabları? Hə. Nə dedi həkim? Anamış. Amma beyaz, yavaş danış, mamam eşitməz. Yatıb içərdə. Dedi, qara ciyərdə piylənmə var, pəhrizə oturmaq lazımdır, yeməyə diqqət eləmək lazımdır. Ayda, durdun. Ayda. Bu yoxdur, yəni biz fikir verəyik bundan sonra, narahat olma. Sonra deyir, oynaqlarda problem var. Bu da hərəkətsizlikdir, nəyini yazıb doldurdu, tam sonra. Gün ərzində çoxlu gəzmək lazımdır, hərəkət eləmək lazımdır. Birazdan ciddi fəsadlar törədə bilir. Ne danışırsan? Ay, dövərəm hemen. Yox, mütləq üstünə düşmək lazımdır. Bir də dedi ki, stresdən, əsəbdən uzaq olmaq lazımdır. Onlar da, bu stres onlar da, niyə olmasın? Bütün gün uşaq kimi qonşu ilə dalaş, bazarda dalaş. Əsəb olmasın, nə olsun? Mən nə verməyim, həyatda. Heç biri mənim qanım qaratmır. Mənim bir dənə bu pəhriz məsələsinə görə qanım qaralır. Ay, yox, niyə qanım qaralsın ki? Mənə baxmayın, mən səhər başlayıram dietaya, axşam dözə bilmirəm, başlayıram yemək istəyirəm. Amma mamam dözümlüdür, mənim mamam. Narahat olma, mamam pəhriz üçün... Nədir, mamam dözümlü deyil, mən dözə bilmirəm axı, o var axı. Başa düşmədim, mamam pəhriz saxlayacaq, buna sənə nə dəxli var? Yəni, cavablar mamamın cavablarıdır, buna sənə nə? Hadi, mamanın cavabları da öyle, bu mənim analizimin cavablarıdır. Başka, bayaqdan sən özündən danışırsan, bu sənin cavablarındır. Haa, getmişdim həkimə, dedim, bir özümü check-up elətdirim. Bu deyə çıxdı belə dərtdə. Bəs mamam üçün nə dedilər? Onu soyuqlayıb dənə, banka zat qoyub keçib gedirəm. Ay, nə yaxşı. Dərd mənim dərdimdir, mənim dərdim. Dizələ mənatım. Könül, da mən səninlə bir də kartingə getməyəcəm. Sən könül dövsən, sən Şumaxersən. Niyə yaşqı? Amma qəşəng əyləndiydi. Heç mən uşaq vaxtı belə əylənməmişdi mi? Yox, sən orada şəkillər çəkmişsən hamısında. Mən qorxurdum, Qorxan vəziyyətdə çəkmiş, sən onları İnstagrama da yükləsən, mən təbii abur oldum, mən gələk pazara getməyəm. Dəyəm, baxın, görüm, dəyə şəkillərim. O qədər deyindin ki, bir dənə də şəklim düz əməlli alınmayıb, hamısı bulanlıqdır, 100% sürətə görə belə oldu, karting sürətdir.
O vaxt çəkmək olmur. Əliyimiz elə qədər çəkilmədi. Hamısı bulanlıqdır. Hədi, boş şeydir, canın sağ olsun. Alım, yuvalım bir tanə. Təqiq. Sən şəkil çəkmişsin telefonuna. Ver sənə şəkillərə baxam, gör necə alınıb. Mən? Hə, bir iki tənəsini çəkmişdin. Mən az çəkdim. Baxım. Yox. Yaşqı, necə çəkmirsən belə şəkilləri? Evet. Hamısı əlan. Necə olur ya sənin telefonunda hamısı yaxşı alınır, mənimkilər pis. Ha, mənim telefonum elə belə telefonda öylə. Hoffman X-Pro-dur. Ən çətin vəziyyətdə də Hoffman X-Pro ən keyfiyyətli şəkilləri çəkir. Sən nə bilmişdin? Bilsəydim hamısını sənin telefonunda çəkərdim. Aha, bildim. Biz sən inirik. Dururuq, gedirik, kartinga təzdən. Bu dəfə şəkilləri sənin telefondan çəkəcəm. Dur, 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 getdik. Gəl! Düz bir ay evdən çıxmadım. Sonra saçlarımı sarı rəng elədim, saat sarı rəng elədim. Sonra saçlarımı kəstirdim qısa, lap qısa kəstirdim. Sonra fikirləşdim ki, sarı yox, köhnə rəngim daha yaxşıdır. Qayıtdım köhnə rəngimə. Rəngim düzəldi, sonra saçlarımın uzanmağını gözlədim. Bir arada imkan ver, biz də danışaq, könül arada nəfəs al. Bu deyə məni yoram, mən dərdimi danışıram, problemimi danışıram. Ay, yox, elə də öyle. Yaşar mənim, nəfəs al. İmkan ver, könül xanım, fikrim bitirsin, yəni. Danışsın. Sözün kəsmin, danışsın. Ay, mən bir söz demirəm, danışmağına. Prosta imkan verir, biz də dərdimiz danışmaq. Danışsın da. Nə danışacaq da, nə danışacaq? Burada özdə, kimin danışıb, kimin susacağına sən yox, həkim qərar verir. Baş mən. Yaşar mənim, könül xanım bir fikrim bitirsin. Nə deyəcək? Şurasındadır ki, mənə çox maraqlıdır, o nə deyəcək? O nə problemi var ki? Bax, nə istəyir eləyir, nara istəyir gedir, necə istəyir yeyir, necə istəyir durur, necə istəyir oturur, nə danışacaq, nə danışa bilər? Başa düşürəm, Kərxan, başa düşürəm. Ay, sən nəyi başa düşürsən, ey? Mən nə danışdım ki, sən başa düşəsən? Burada pulu mən verirəm, ey? Çox bir kəlmədə mən danışım da, mən sənə ögey klientinəm. Mən sənə qarşı belə olmuşam, sən mənə qarşı belə olursan. İmkan verir ki, kəlmədə mən danışım da, nə olar ki? Yaşar mənim, deyəsən buyum, biraz əsəbisiz, elə bil ki. Bugün, o həmişə belədir, o ömür boyu qoymur ki, mən ağzıma açım, mən bir söz deyim, mən ürəyim partlayıram. Bütün sözlərim mənim ürəyimdə qalıb, hamısı. Ona görə mənim ürəyim partlayıram, çoxşusun. Onsuz da elə siz ikiniz danışırsınız burada, mənə imkan vermişsiniz. Qoy, mən elə durum çıxım, cəhənnəm olum, gedmişimin gücünün dalınca, nə danışırsınız, danışın, özünüz bilərsiniz. Yaşar mənim. Kətinə düşdü, başlayıb belə qaçmaq. Qaç, qaç, bək get, bək get. Deməli, ondan sonra mən saçlarımı uzanmağını gözlədim. Saçlarım uzandı, ondan sonra fikirləşdim ki, elə sarı yaxşıdır. Qayıdan təzən sarı rəngi. Yaxşı deyibləri, ev alma, qonşu al. Elə pis qonşudur ki. Elə danışır ki, elə bil buna görə dörd qonşu ev zadıb köşmürmək. Durda istəcə yaxın mıdır? Nə istəyir, nəyə? Axırda onu məhkəməyə verəcəm. Mən məhkəmələm, nə xeyrən zəqala? Sənin küləcənin ölüb ki, sən kimsə məhkəməyə verirsən, nə lazımdır, mən gelib özüm onu payım verəcəm. Yox, səni zibilə salmaq istəmirəm. Ay, mən sənin küləcənin olan gündən işə zibilə düşmüşəm. Öy? Bundan artıq evin olan mən. Sən narahat ol. Yaşar, o idmançı deyək. Ha, qorxdum ha. Nə olsun lan? Mən hər gün yuxudan duranda 4 dənə jim eləyirəm, 10 dənə pres. Öz dağımızın axıra kim. Təmiz. Sən məni yaxşı başa düşmədin, o 4 dəfə dünya çempionu olub. Nə? Dünya çempionu. Başqa nə oldu? Başda? Nə oldu? Öz ağızdan bir dəfə çıxır, elə zıqala. Dedim sən, mən onun payını verəcəm, deməli verəcəm. Belə biləcəksən? Niyə vermirəm ki? Qut çörəyimiz yiyək, danışan qut çörək yerində belə şeylər danışırlar. Bala, ye də, ye, ye, nə dedim axı mən? Salamadı gedir məhkəməyə, dövlət özü bilər, həll eləsinlər, amma. Mən də onu dayaqdan onu deyirəm də. Səsi ilə digəri isə qalqaqalı ilə
Yaşqa, Barcelona oyunu başlayır, baxmırsan? Yox, yox, yox. Sən serialın başlayan kanala çöyür. Seriala baxacaqsan? Yox, o kanala reklam vermişəm. Serialın arasında getməlidir. Qocada nə tərdir? Həm gələcəyim, gələcəyim. Söndülər də getməlidir. Gör, Yaşar nə reklam çəkdirib, ey? Bir bax, heyran ol, hayl-mayl ol. Bizim reklamı bəyənmədin də. Bəyənməyənə bəyəndim, heç sizin reklamı. Prost elə qoymaq dedin ki, Cahamat yada ziyan vurur, öz yaxınına ucuz edirsən, burdan buramı ərinə geyindirirsən. Elə şey olur. Yaşqa, 10 minli reklamı sənə 2000-ə çəkirdi, 2000-ə. Də bundan artıq nə indirim istəyirsən, sən? Hadi bilirəm, bana 2000 verəcəyim, gələcəyim ki, oradan sağ 8000-ə indirim eləmişəm. 8000-ə də belə xırda-xırda ver. 10 minli şey, ma 15 minə gəlib oturacaq. Ma lazım deyil. Ey, çünki kimi uşaqlar yaradıblar. Deyə bilmirəm. Onun sənə yaxşılıq yoxdur ki. Baxaq, görə nə çəkdirmişsən. De, başladı, başladı. Fərdə abim, indi isə hava xəbərlərini keçirik. Bu da reklamı? Ha, nə varım, bunun buna çatıb ona. Yaşqa, nə ünvan var, nə ad var, nə heç nə yoxdur. Bu da reklam, pərdə alın. Az, mən ümumi bazarı qaldırıram lan, ki, bana da xeyir gəlib çatsın. Hələ, böyük şeydir, lan, bu pahalı qanal, deyil bu? Mən səyirəm. Əvvəldəki pərdədə dükandan idi, bizim pərdə idi, açıldı. Yaşqa, nə oldu yenə? Yenə Ramiz dayının bağına girmişdin, hə? O da iti açıb, pıskırdı üstübə. Yox, mən uşağam, mənim Ramiz dayınla nə işim var? Yaşlı adamdır, bunu da şişiriydim keçən dəfə. Getdim, girdim ona. Bir həftə bundan qabaq girmişdim, mənə bir həftəyə böyüdün də, böyük adam oldun sən, uşaq olmadın. Yox, ey, maşının buferini sürtmüşəm. Onda suğurtanı evə çağırmışam. Ona görə bağladım əyəmi ki, qoy, gələndə görsünlər ki, vəziyyət ağırdı, biraz çox pul alır. Şəhət, utanmır, sən onu aparacaqlar səni həkimə, həkim yoxlayacaq, yalan üzə çıxan utanmayacaqsın. Həm onda variantı var. Deyəcəm, həkimə getsək, baha gəlib çıxacaq, öz əmim həkimdir. Biraz hörmət elə, yarısını elə ver, gedim əmim malicə eləsin, şirinləşib verəcəklər, narahat olma. Dur, qapını aç. Oy, yox, mən açan deyiləm, mən yalan danışa bilmərəm. Dur, suğorta qapıya gəlib, dur, qapını aç. Mən yalan danışa bilmərəm. Ayda, mən burada getməli idim, mən. Hədə, bir dəqiqə. Alo? Yox, mən gələ bilmirəm. Alınmır, bəs şey, Yaşar avari eləyib. Çox pis vəziyyəti, çox pisdir. Ona görə mən gələ bilməyəcəm, mən üzrlü hesab eləyim də. Yaşara görə, yoxsa gələcəkdim. Yəni, belə pis vəziyyətdə olmasaydı, bilirsiniz də, tanıyırsınız mən. Yaxşı, oldu, sağ olun, sağ olun. Həcə. Bən yalan danışa bilmirdin. Nə tez dedin, Yaşara var ya. Dövətdir, gül qapıracım, dövət. Cəl, dur. Dur. Sən oxudan məktəbin düz həyətindən Dayanmışam kostyumda, çiçək əlimdə Uşaqlar məni görsəydi, bəlkə deyərdi Bir dənə kazımı canı